Salam hörmətli izləyicilərim. Bugün mən çox tez bir zamanda hazır olan piçenyalar hazırlayacağım. Videolarımın davamı için beğen düyməsini basıp abunə olmağı unutmayın. Keçək hazırlanmasına bunun için bizə lazımdır 3 ədəd yumurta, 200 gram stəkandan 1 stəkan şəkər tozu əlavə edirəm. Mikserdən də qarışdıra bilərsiniz. Telindən də. Mən adicə bu telindən qarışdırıram. 1 çay qaşığı vanil əlavə edirəm. Və biraz ağırana qədər belə qarışdırıram. Baxın bu cür. Burada 1 stəkan yarım undu, ələnmiş undu, 1 çay qaşığı yarım qabartma tozu əlavə elədim. Bunları belə qarışdırıram və bura 1 stəkan tam dolu olmayan, elə bil ki 1 stəkandan 1 barmaq aşağı qozdu, yuyulub qurudulmuş qoz ləpəsidir, doğranmış və o qədər də kişmişdir. Kişmiş də yuyulub, qurudulubdur. Ola bilər qoz olmasın, tək kişmiş edə bilərsiniz ya da fındıqla əvəz edə bilərsiniz, fərq etməz. Undan qarışdırdım quru meyvələri və yumurtanın qarışımının üzərinə əlavə edib qarışdırıram. Və listə kayka kağızı yerləşdirmişəm. Listimin ölçüsü 33-ün 23-ədir. Bundan da biraz geniş götürə bilərsiniz. Daha da nazik olduqca daha da qəşəng alınır. Haradasa elə bir 35-in 25-ə də ola bilər. Biraz da ondan böyük ola bilər. Bu 33-ün 23-ədir. Hər tərəfinə belə yayıram və qoyuram bişməyə 180 dərəcədə yarım saat ərzində tam hazır bişir. Çeynimiz bişibdi, biraz soyur, kənarlarını bıçaqla belə ayırıram qabdan və istədiyiniz ölçüdə doğraya bilərsiniz. Mən adi 4 gün ölçüdə doğrayacağım. Paxlava formasında edə bilərsiniz, 3 gün formada doğraya bilərsiniz. Çox tez bir zamanda hazır olur, çox da yüngüldür. Ola bilər kişmiş olmasın, adi alma qurusu evdə olsun, armud qurusundan, istədiyiniz meyvə qurularından doğrayıb istifadə edə bilərsiniz. Çox yüngül, çox dadlı bir piçenyə alınır. Bölək baxaq, baxın necə yüngül və içərisi çox qəşəng bişir. Siz də hazırlayın, nuş olsun. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Cemli bükmə piçenyası üçün ekranın sağındakı video, qozlu piçenyaları üçün isə solundakı video daxil ola bilərsiniz.